Qazaxıstanın Air Astana aviyaşirkəti 2021-ci ilin sentyabr ayının ortalarından Air Astana sentyabrın 17-sindən, Turkish Airlines aviyaşirkəti isə sentyabrın 25-sindən həftə ərzində Almatı-İstanbul marşrutu ilə uçuşların sayını 3 dəfəyə dək artırmağı planlaşdırır. Xatırladaq ki, hazırda bu reislər 2 dəfədir. Bundan başqa, bu sentyabrın 22-sindən itibarən yerli SCAT aviyaşirkəti Aktobe-İstanbul marşrutu üzrə həftədə 2 dəfə uçuşlara başlamağı qərarlaşdırıb. Türkiyəyə uçuşların daha da artması epidemioloji vəziyyətdən asılı olacaq.